Dünən gecə saatlarında şəhərin mərkəzində yarışılmaq şəkildə əllərində bıçaq əhaliyə hücum edən şəxslər tutulub. Məlum olub ki, onlar Səbail rayonu Üzeyir Hacıbəyov küçəsindəki marketlərin birində oğurluğa cəhd göstəriblər. Hərəkətlərinin qarşısı marketin işləri tərəfindən alınarkən, onlar bıçaqla hədə-qorxu gələrək hadisə yerini tərk ediblər. Bu zaman həmin ərazidə xidmət aparan polis əməkdaşlarının operativliyi və çevikliyi sayəsində hər iki şəxs saxlanılaraq 39-cu polis bölməsinə gətirilib.